Keçirəm hörmətli vətəndaş, həl qılğıç bir partiyəliksiyəm. Yəki muhakimi qılış kirək boğan, yetəkçi bulunduğun bir partiyəliksiyəm, onu tıqatı mən beni keçirəmlar. Onu sözlü bir təyəndə, bugün Tistağ 2019-cı il, 7-ci ayının 7-ci günə, əbdəki yəkşəmbə. Mazumunda, Erdoğan, Cüngonun Şincan siyasətini tən aldı. Və az uçuraydığın bir əhval işbadı bildirdi. Və işbadı bildirişdən qeynidi ki, məqsəd aşqarı oldu. Mozulu xəbər 7-ci ayının 2-ci günü Dovitor biti ilan qılındı. Xəbər mündaq başlandı. Türkiyə Prezidenti Erdoğan Cüngoğu ziyarət ki gəldi və Cüngonun reisi Xi Jinping ilə görüşdü. Bu məzgildə Erdoğan az uçuraydığan bir əhvaldı Cüngonun Şincan siyasi doğrusu da ifade bildirdi. Beijing vaxtı 7-ci ayının 2-ci günü Şinhua Çeynin xəbər qılışıqı əsaslanğanda Prezident Erdoğan mundaq bildirdi. Türkiyə Cüngo ilə bolğan münasibətini köç çıxırıb tərəqqi qıldırdı. Radikalizmə qat'i qarışdırdı. Cüngo ilə bexətərlik həmkarlığını küçəyitişə qoşuldu. Cüngo, Şincan rayında hər qaysı millətlə Cüngonun tərəqqiyyatı və gülünüş yolunda bəxtlik turmuş köçürüb atqanlığı bu paket. Türkiyə, Cüngo, Türkiyə münasibətlərgə hər qanda kişinin qızğınçılar qılışıqa yol qoyulmaydı. Bu qətəm, şiqi dövlət rəhbərlərinin Beijingdə görüşkənliyi, Türkiyə və Beijing rəhbərlərinin Beijingdə görüşkənliyi, bir ayqı yetməyəd vaqt işidə, şiqi qətəm görüşkənlik bulub bir səbqınıdı. 6-cı ayının 15-ci günü şiqi dövlət, Türkiyə və Cüngo rəhbərləri, Tacikistanın Düşənbə şəhərində Asiyada öz ara həmkarlıq və işinəş tədbirlərini eləş yığını 5-ci qıtımlıq yuqur dərcilikdə yığını məzgilidə görüşkən idi. Rusiya Pəllə Akademiyisi Şərqşünaslıq Tədqiqat Orlu Mütəxəssisi Maria Pahomov munda kürsətdi. Şiki dövlət rəhbərli Düşənbədə muvaffaqiyyətli diyaloglaşdı. Şokatın da uçuruş hoş arqalı. Şiki tərəf münasibidir 2019-cu ilin başlarında Türkiyə Taşqı İşlər Ministerliği Şincanda kişilik hüquq məsələsi tüpəyili Cüngonu qatdıq tənqidləşdirib peyda boğan ciddi münasibətini tüyətkən idi. Bu yıl 2-ci ayının 9-cu günü Türkiyə Taşqı İşlər Ministerliği mündaq görsətkən. Cüngo hükümeti Şincanda qurub çıxan yığıveliş lagırıqa 1 milyon nəfər uyğur nəzərbənd qılındı. Türkiyə tərəf mündaq görsətdi. Bu, dini itiqat qı bozğunçılıq qılışdır. Həm də insaniyyət üçün numusdur, aqarətdir. Bunun dinkən Türkiyə hükümeti bayanat ilan qılıb, bunda görsətdi. Cüngo hükümeti yol qoyğan İslam moritlərini qayta tərbiyyiləş lagiri. Qanun asası yox. Xəlqara cəmiyyət çəkdişi lazım. Və bu, insanpərvərlik yad qılmışını dəvətişi lazım. Təhlilçiləmində qorsətdi. 2018-ci il Amerikanın imbori qılışı bilən zərərləngən Türkiyə iqtisadi 2019-cu ili ümitsiz mühitqa körib gəldi. Zor besim qı düş gəlgən bolsa, dəlmuşi pəyttə Xi Jinpingin siyasətlərini qollab, iqtisadi və soda qollaşqa erişəş, iqtisadi cəhətdə və soda cəhətdə qollaşqı erişəş ihtiyacı tuğulğan bolış gərək Prezident Erdoğan'a. Ma saxtifəz fikirini, saxtılığını işib deymişə lazım bir cümlülə cümə vətəndaşlar. Bu qətim Prezident Erdoğan Beijingdə minin erişkən xəbərlərimdə, müşümmət batı erişkən xəbərlərimdə nə iqtisad doğrusu da,
ne sözde setik doğrusu da ne Türkiye'nin Cungo meblağ selişi ne Cungo'nun Türkiye'ye meblağ selişi doğrusu da söz bulunan emez. Eğer bunda söz bulunan olsa yok orada alt parçalık siyah sözü de olsun ege şu liksiyenin içinde bir cümle çıkan bulattı. Sahtı bez Kıtay hazır kuyruğunu götürüp özünü özü aşkı harakını var.